burada, orada. O güzel arada atar. Dedi, bak bu oğlan. And olsun Allah'a elə biri də yaşayır ki. Sənətə deyim, ey. Allah and olsun, nə bilim, ey. O yaşayır ki, kibəsə milyon versən, milyon versən kimi yaşam. Torpağın üstündə öldürdü. Bu insanlar vətənini, millətini, qəbirsanını, dədə yurdunu, hər şeyini sevərək burada qalanlar. Çıraxıldı ki, hansı ki ermənilər üç bir tərəfdən səhvətlər. Dörd bir tərəfdə müharisə. Baba, bu tərəf erməni, yuxarısı erməni, bir tərəf yenə erməni. Öz kibirlərini ortada. Bildirirlər. Gecən səhərə qədər bu insanların hər birisi vayın nəsərənin yanında. Buranı iki dəfə vurum. İki dəfə vurum. Bir dəfə qolları vurum, bir dəfə vurum. Fikir versən burada ki, güllə izləri. Altdan yuxarı vurub. Güllə izlərini fikir versən deyə orada da var, bax orada da var. Deyə orada da var. Görsən, hamısı onları pul eləyir. O aydın bir şeylər deyir, bax pul eləyir bəldi hamısı. Görsən, bax belə də təzə keçir. Atılan güllə, deyir mənə, atılan güllə. Görsünüz istiqaməti bax. Oradan snayper gülləsindən düz qapının nişanı alır. Görsünüz qapıdan da keçib, gəlib evə. Evin bax, bu istiqamətindən keçib, burada artıq güllə, burada fırlandığı yerdə. Oradan güllə keçən güllə, dəyək buranı var, görsən bu düz bura qədər. Bunlar orada güllə izləyir. Bu sonradan sıvanıb. Tamamilə deyirəm, bax, barı prosto vaxtı yaşı kimlər fikirdir? Sıvanın, qumunu, simentini boluyur. Ona görə ev çökməlidir. Amma əslində bu ev, bu ev uğudara dözməlidir.